Değerli izleyiciler, Vətən TV-nin efirindən sizləri salamlayıram. Efirdən mən Şamemin sizinləyəm. Qonağım isə Ümid Partiyasının sədri İqbal Ağazadədir. İqbal bəy, xoş gördük sizi. Xoş gördük. Sizi də televiziyanızın tamaşaçılarını salamlayıram. Təşəkkür edirəm İqbal bəy. İqbal bəy, bildiyiniz kimi Brüssel görüşündən öncə də, Brüssel görüşündən sonra da Ermənistan daima Azərbaycanla sülhə hazır olduğunu bəyan edir. Ancaq konkret sülh razılaşmasını imzalamağa gəldikdə bunu yubadır. Sizcə Brüssel görüşündən sonra bunu əməl edəcəkmi? Hesab etmirəm ki, bugün Ermənistan sülh danışıqlarını uzatmağa çox da meyil etsin. Xüsusilə Rusiya-Ukrayna müharibəsindən əvvəlki dönəmdə Ermənistan bundan yubanırdı, qaçırdı və yaxud da bunu uzatmağa çalışırdı ki, situasiyanın xeyrinə dəyişdirsin. Lakin Ukrayna-Rusiya müharibəsi və Putinin buradakı məğlubiyyətindən sonra ki, bu zamana bağlıdır, nə vaxt sadəcə gerçəkləşəcək, Rusiyanın və bütövlükdə Putin hakimiyyətinin məğlub olduğu artıq göz önündədir və məsələ Putinin hakimiyyətdən necə gedəcəyini gözləməkdir. Paşinyan və Ermənistan qəbul edir ki, onda Rus qoşunlarının Dağlıq Qarabağda yerləşən sülh məramlı adı ilə olan hissələrinin taleyinin necə olacağını indidən müəyyənləşdirmək çox çətin olacaq. Elə olan təqdirdə də orada yaşayacaq, yaşayan və bugün faktik Azərbaycana tabi olmayan erməni-əsilli Azərbaycan vətəndaşları da orada yəqin ki, yaşanmalı olmayacaq. Ona görə də çalışırlar sülh müqaviləsinə tez yetsinlər ki, beynəlxalq qarantiyə təminat alsınlar. Azərbaycan tərəfi situasiyadan istifadə edərək bu məsələlərdə o qədər özü çox tələsməməlidir və tələblərini bir qədər də sərtləşdirməlidir, bir qədər də tələblərini artıq qoymalıdır. Çünki 10 noyabr sazişindən sonra bir sıra tələblər var ki, o tələblər yerinə yetirilməyir. Xüsusilə demək, Zəngəzurdan açılacaq dəhliz, o cümlədən qeyri-qanuni erməni silahlı birləşmələrinin Azərbaycan ərazisindən, yəni Dağlıq Qarabağdan çıxarılması məsələsi ki, bunlar xüsusi önəmlidir. Üçüncü, qaçqınların və məcburi köçkünlərin, BMT-nin qaçqınlarla iş üzrə Ali Komissarlığının eqidəsi altında öz doğma yurtlarına qayıtma məsələləri də öz həllini tapmayan məsələlər silsiləsindəndir. Azərbaycan indi daha çox bu məsələlərin üstündə israr etməlidir ki, vaxt qazansın və Rusiya-Ukrayna müharibəsinin nəticəsində Rusiyanın elitasının, hakimiyyət elitasının taleyinin necə olacağından sonra Azərbaycan qərar versin. Anidən Azərbaycan bu Rusiyanın məğlubiyyətindən sonra Moldovada, Gürcüstanda, Azərbaycanda, Ukraynada Rus qoşunlarının taleyi həll olunmayan vaxtı Azərbaycan yeni bir mərhələ, yeni bir müstəvi aça bilər bu məsələdə Ermənistan-Azərbaycan qarşı durmasında və bunun tarixən fərqli şəkildə həll olunmasında. Biz tarixin bütün fürsətlərini əlimizdən qaçırmağı öyrənməməliyik və biz biraz buna vərdişkar olmuşuq. 88-ci ildə Ermənistandan 200 minə yaxın soydaşımız qovuldu. Azərbaycan hakimiyyətinin, o zamanki hakimiyyətinin fərsizliyi və uzaq görən olmamasının nəticəsində biz həmin adamları Dağlıq Qarabağda yerləşdirmədik və nəticədə konflikt gəldi, bu qədər uzandı və bizim ziyanımız oldu. Həmən hələ o tərəfini demirəm ki, biz ümumiyyətlə o 200 min adamın oradan qovulmasına imkan verməməliydik və orada eynən Dağlıq Qarabağın törətdiklərini biz orada faktik olaraq biz həll etməliydik. Həm muxtariyyət tələb etməliydik, həm demək, tarix Azərbaycan torpaqlarının geri qaytarılma istiqamətində addım atmalıydıq ki, bizim ərazimizə də müharibəni keçirilə bilməsinlər. İndi tarixi bir fakt yaranıb. Yenə deyirəm, mən detallarını açmaq istəmirəm, o tarixi faktların nəticəsində nələr ola bilər. Amma Azərbaycan, Ermənistan-Azərbaycan münaqişəsiniz Cənubi Qafqazda az qala 100 illər davam edən prosesi birdən-birə bu mərhələdə həll edə bilər. Buna görə də hesab edirəm, Azərbaycan sülh müqaviləsinə indiki mərhələdə tələsməməlidir. Biz əgər Ukrayna-Rusiya müharibəsi başlamayan dövrdə biz onu həll edib fərqli müstəviyə çıxarmağı düşünürdüksə, indi yeni bir situasiya yaranıb, bu yeni situasiyada
sülh müqaviləsi bağlamağımız və tərəflərin bir-birinin üzərinə öhdəlik götürməsi, həm də Rus sülh maramları ilə bağlı, orada yaşayan ermənilərlə bağlı öhdəliklərimiz hesab edirəm ki, bizim ziyanımız olacaq bu mərhələdə. Ancaq bildiyiniz kimi aprelin 6-sında Brüsseldə keçirilən görüşdə Azərbaycan prezidenti artıq sülh sazişinin üzərində razılığa gəldiyi barədə bir məlumat yayıb. Davam etsin proses. Proses davam etsin. Tərəflər görüşsün, sənədlərin müəyyənləşdirilməsi prosesi getsin. İçəridə danışıqlar getsin. Ayrı-ayrı qruplar yaradılsın. Biz ondan imtina etmirik. Amma zamanımızı da gözləməyi məqul variant hesab edirik. Gözləmək bizə nə verir? Gözləmək sadə şeylər verəcək, çox sadə. Biz orada erməni əhalisinin Azərbaycan vətəndaşlığını qəbul etməyərək yaşamaq istəyən və ya Dağlıq Qarabağı Artsaq adı ilə müstəqil dövlət kimi tanıtmaq istəyən tərəflərin Rus sülhməramlılarının hesabına yaşadığını fərqindəyik. Rus sülhməramlıları olmasa, o adamların heç biri o ərazidə yaşamayacaq, köçüb gedəcəklər Azərbaycan ərazisindən çıxıb gedəcəklər və ya hüquqa tabi olub Azərbaycan vətəndaşlarını qəbul edəcəklər. Biz Rusiyanın Putin hakimiyyətindən sonraki dönəmdə regionda yerləşdirdiyi sülhməramlıların taleyinin necə olacağı ilə bağlı qəti bir qənaətimiz yoxdur. Mənim qənaətimə görə çox xaotik, dağınıq bir dövr olacaq kiçicik bir zamanda. Azərbaycan həmin müddətdə həm sərhədinin fürsətdən istifadə edib Laçın keçid məntəqəsini bağlaya bilər, bütövlükdə birgə ən azı nəzarət həyata keçirə bilər. O cümlədən də Rus sülhməramlısı adı ilə Azərbaycanda xidmət edən qoşunların ya gümrüyə çəkilməsinə yönəlik bir xət yürüdə bilər, ya da onlarla bir yerdə elə həmin ərazidə demək ki, sülhməramlı missiyanı Azərbaycan tərəfində birgə yerinə yetirə bilər və ermənilərə də çox aydın bir mesaj verə bilər. Ya Azərbaycan vətəndaşlığına qəbul edirsiniz, ya da köçüb getmək üçün imkanlarınız var. Yəni, çox radikal olsa da bu yanaşma, amma gerçək olan budur. Çünki bizə bu şəkildə yanaşılıb, fürsətdən istifadə olunub, esteri dağılma mərhələsində ermənilər bunu bu mərhələdə istifadə edib, 200 min soydaşımız Ermənistandan qovub və Dağlıq Qarabağın bugünkü vəziyyətə gəlib düşməsi üçün bir xət yürüdüblər. Bu da tarixi bir fürsətdir. Konflikti yaradan, bu şəkildə gətirib salan Rusiyadır. Rusiyanın şəklinin, formasının və idarə etməsinin hər şeyinin dəyişə biləcəyi bir zamanda ehtimal olunan bu da hələlik bu müharibənin fonunda. Çünki Putinə münasibət və onun Haqa məhkəməsinə verilməsi, o cümlədən Haqa məhkəməsinin bu istiqamətdə artıq araşdırmalar aparması və s. onun göstəricisidir ki, Putin hakimiyyətdə duruş gətirə bilməyəcək. Gətirə bilməyəcəyi təqdirdə buradakı qüvvələrin sonu necə olacaq? İzah etdiyim gibi biz ondan sadəcə yararlanmalıyıq. Putindən sonra Rusiyada hakimiyyətə gələcək şəxs sülh məramların Qarabağda qalmasına çalışmayacaq mı o zaman? Hər şey mümkündür, lakin elə şeylər də mümkündür ki, yenə deyirəm, bu mövcuddur. Çalışacaq mı? Zatən indi də var. Demək ki, biz çıxarda bilməyəcəyik vəziyyət indiki status quo olduğu kimi qorunub saxlanılacaq. Amma bir də var, çalışacaq, amma yerinə yetirə bilməyəcək, situasiya bizim xeyrimizə dəyişə bilir. Çünki biz bilirik ki, orada erməni Rusun gücü ilə oturub. Həm də təkcə Amerikanın və yaxud Fransanın gücü ilə oturub. Orada əsas güc mənbəyi, ona verən güc mənbəyi və əhalinin də orada təhlükəsizliyi adı altında orada yaşamasını təmin edən Rus qoşunlarıdır. Sülhməramlılar ilə Azərbaycan ərazisində soxulan faktik olaraq, baxmayaraq ki, Azərbaycan 10 noyabrda sazişə imzaladı. Amma atmasaydı belə, Rusiya artıq öz qoşununu yerləşdirmək barədə düşünürdü və hərəkətə keçmişdi. Bu vəziyyətdən istifadə etməyin yollarını düşünməliyik. Biz pis variant onsuz da yerindədir. Biz o status quo onsuz da dəyişməyiksə dəyişə bilməyəcəyik. Gələn hökumət də ona çalışacaq mı, çalışmayacaq mı? Bu da gələcəyin işidir. Amma bir də var ki, biz çalışıb bunu öz xeyrimizə dəyişdirmək imkanlarımız ola və onu əldən verək. Onu əldən vermək olmaz. İqbal bəy, hazırda da sülh məramların gözü qarşısında Qarabağda erməni silahları artırılır. Yəqin məlumatınız var, Kalibrin videosunda sülh məramların gözü qarşısında silah paylanırdı. Bəli.
Yəni indiki məqamda ermənilərin bu aktivləşməsi nədən qaynaqlanır o zaman? Fərq etməz, nədən qaynaqlanacaq, necə? Həm məğlubiyyət biraz zaman keçəndən sonra özünə gəlmə prosesidir. Hesab edirlər ki, hə, artıq o məğlubiyyət arxadadır, yeni dövrə hazırlaşmaq lazımdır. Qorxulu bir şey deyil, o psixoloji məğlubiyyətin yükünü üzərlərindən atmaq istəyirlər. Çalışacaqlar, onlar da çalışacaqlar. Onlar da təbii ki, qarşılarına bir məqsəd qoymuş, uzun illər onun uğrunda mübarizə aparan, ideolojisi olan bir sistemin içərisində yer alıblar və insanlar da bunu ideolojinin üzərində, Böyük Ermənistan ideolojisinin üzərində savaş açıblar bizə. Biz bunu göz ardına almamalıyıq, amma biz də qorxutmamalı, çəkindirməməlidir. Bu proses başlasa, bizim edə biləcəyimiz kifayət qədər imkanlarımızın olduğu kifayət qədər məqamlar var ki, ondan düzgün istifadə etməliyik və s. Açıqdır məsələlər. Ona görə burada tələsməyə ehtiyac yoxdur. Biz çox təəssüflər ki, tələsmək lazım olmayanda tələsirik, tələsmək lazım olanda da gözləyirik. Bu məqamda bunları göz ardına almaq lazım. Son məlumatlara görə isə, yəni rəsmi deyil, sosial şəbəkələrə istinad edib deyirəm, artıq Ağdərə yüksəklikləri nəzarətə götürülüb Azərbaycan ordusu tərəfindən. Bunu doğru addım hesab edirsiniz? Proses davam edir. Bu prosesi dövlət səviyyəsində, milli maraqlarımız çərçivəsində aparmaq lazımdır. Nə mümkündürsə. Hələlik bugünkü gün içərisində bizim bir addımımız olmalıdır. Biz düşünməməliyik ki, Fransa, Amerika birləşmişdir. Tövlükdə qərb dünyası bizim ermənilər üzərindəki fundamental və haqlı qələbəmizi təmin etmək və yaxud da Donetskdə, Luganskdakı kimi qeyri-qanuni muxtar qurumları və yaxud da özünü dövlət elan edən tərəfləri yerinə oturtmaq üçün gücdən istifadə variantını məqbul hesab edir. Çox təəssüf ki, ədalətli yanaşma olmadığına görə, ikili yanaşma olduğuna görə bizim mövqelərimiz həmişə dartışılıb. Halbuki Luganskdan Donetsklə Dağlıq Qarabağın arasında heç bir fərq yoxdur. Onlar da demək ki, Ukraynanın tanınmış ərazisinin içərisində özlərinə bir müstəqil dövlət elan ediblər. Azərbaycan da tanınmış ərazisi içərisində ermənilər özlərinə bir dövlət elan etməyə cəhd ediblər. Təəssüf ki, dünya ədalətsiz yanaşır. Birində bütün gücü ilə Ukraynanın yanındadır, birində bütün gücü ilə Azərbaycanın qarşısındadır. Biz bunları nəzərə almalıyıq və bunların üzərindən yola çıxmalıyıq, fikirləşməliyik ki, biz vəziyyət bizim bütövlükdə, Cənubi Qafqazda, regionda xeyrimizə dəyişənə qədər hansı manevrləri və hansı addımlar atmalıyıq ki, biz məğlub olmayaq. Bizim bir vəzifəmiz var. Qarşımızda duran bircə vəzifəmiz var. Biz məğlub olmamalıyıq. Artıq 88-dən 93-cü il praktikasına qədər davam edən praktika ilə yola çıxmaq olmaz. Bu olsun da sonrasına baxarıq praktikası yaramır. Bir addım belə itirmək olmaz nə torpaqlardan, bir kiçicik məğlubiyyət belə bizi psixoloji cəhətdən yıprada bilər, bizi psixoloji cəhətdən çətin duruma, qarşı tərəfi isə fərqli müstəviyyə çıxara bilər. Ona görə nə məğlub olmamalıyıq, nə torpaq itirməməliyik, sadəcə qarşımızda hələ azad edəcəyimiz torpaqların olduğu qənaəti ilə həm diplomatik masada, həm hər sektorunda irəliləməyin yollarını və zamanını düzgün seçməliyik. İqbal bəy, Rusiya-Ukrayna müharibəsinin fəsadları dünya iqtisadiyyatına, eləcə də Azərbaycan iqtisadiyyatına dəyir. Bu baxımdan ölkədə ərzaq qıtlığı yaşanır, bazar və marketlərdə qiymətlər kəskin bağlaşır. Bu məsələ ilə bağlı münasibətinizi də bilmək istərdik. Bildiyiniz kimi müharibənin Azərbaycan üçün faydası da var, neft gəlirləri artır. Bu halda necə qiymətlər tənzimlənməlidir? Əvvəla onu qeyd edeyim ki, bu fəsadlar təbii fəsadlardır və bunlar bir gün olmalıdır. Çünki avtoritar idarə etmə metodlarının özü belə iqtisadiyyatın düzgün inkişaf etməsinin qarşısına alan ən ciddi elementlərdən biridir. Əslində, postsovet ölkələri avtoritar rejimlərdən qurtulub azad demokratik şəraitdə inkişaf etmiş olsaydılar, indi bu regionun coğrafiyası, coğrafiyanın iqtisadiyyatı tamam fərqli şəkildə inkişaf etmişdir. İnsanlar tamam fərqli yaşam tərzlərinə malik idilər. O cümlədən dünya iqtisadiyyatına və bəşəriyyətə həm iqtisadi, həm
siyasi hem humanitar sahada çok büyük katkı vermiş olurlar. Tabii ki avtoritarizm bu ülkelerin hamısının inkişafına denk gitti. Ve avtoritarizm varsa da onun bir gün fesatları da mutlak olur. Bu da onun fesatlarından da. Azerbaycan tarafı kıymetlerin kalkması istikametinde müvekkati dövr için xüsusilə Ukraynadan ve Rusya'dan Azerbaycan'a ihraç olunan ərzaq məhsullarının, qida sektorunun alternativ yollarını fikirləşməlidir və alternativ yollarda da düşünməlidir ki, əgər Rusiya bazarı ilə bizdə əlavə dəyər vericisindən azad olunan bir sıra məhsullar var idisə və o bazardan bura daxil olursa, yalnız gömrük rüsumu verirdilərsə, əlavə dəyər vericisi vermirdilərsə, indi həmin məhsulların o ölkələrdən daxil olmaması ucubatından digər ölkələrdən daxil olan həmin məhsulları üçün mütləq gömrük orqanlarında əlavə dəyər vericisini aradan qaldırmalıdırlar və demək gömrük rüsumu ödəməklə yalnız ölkəyə daxil olmanı ixracı təmin etməlidirlər ki, qiymətlər yuxarı qalxmasın, qiymətlər ən az tənzimlənə bilsin və həmin şirkətlər qarşısında da tələblər qoyulsun ki, əgər 18% əlavə dəyər vericisini sizə müvəqqəti Ukrayna və Rusiya ilə münasibətlər sistemi düzələnə qədər və yaxud da oradan əmin adlı məhsulların daxil olması orada iki tərəfli və çox tərəfli müqavilələr fonunda, yəni həm MMB daxilində, həm də ayrı-ayrılıqda Ukrayna və Azərbaycanla və Rusiyanın Azərbaycanla bağlanılan müqavilələr çərçivəsində demək əlavə dəyər vericisi yığışılmışdır. Digər ölkələrlə də bunu tətbiq etməlidirlər ki, ən az ölkə daxilində qiymətlərin artmasının qarşısını alsınlar. Bunun üçün əlavə dotasiyaya ehtiyac yoxdur, əlavə demək hər hansı bir qiymət tənzimləməsi üçün sərt tədbirlərə ehtiyac yoxdur. Sadəcə olaraq, o məhsullar ki, Ukraynadan və Rusiyadan daxil oldu və onlar ölkəyə daxil olarkən, idxal olunarkən, ölkəyə idxalları zamanı əlavə dəyər vericisi ödəmirdilər. İndi başqa ölkələrdən, məsələn, Türkiyədən və yaxud da bir başqa ölkədən, Avropa ölkələrindən daxil olub əlavə dəyər vericisi ödəyirlərsə, o əlavə dəyər vericisi yığışdırılmalıdır. Çox sağ olun, İqbal bəy, təşəkkür edirəm. Var olasınız. Maraqlı və vacib hadisələrdən xəbər tutmaq üçün Vətən TV-yə abunə olun.